4-cü aydı ki, əlliyimi kəsiblər. Kəsiblər, komissiya vaxtım olub. Öz xəstəliyindən əlavə 10 cürə xəstəliyim var. Mən də qalmışam 4-cü aydı ki, mən pensiya almıram. Kanalımıza Lənkəran rayon sakini Maris Məmmədov müraciət edərək deyir ki, artıq 4 aydır onun əlilliyi dayandırılıb. Vətəndaş bununla bağlı müraciət etdikdə isə ona təkrar müalicə almalı olduğu deyilib. O hansı xəstəxanaya getsə də müalicə üçün boş yer tapa bilmir. Şikayətçi evdə 14 yaşlı xəstəsi olduğunu və yaşayış şəraitinin çətin olduğunu deyir və aidiyyatı qurumlara müraciət edərək kömək istəyir. Kanal 13 olaraq qarşı tərəfində mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Lənkəran rayonu Separadi kənd sakiniyam. Mənim müraciətim cənab prezidentə və hörmətli Sahil Babayevadır. 4-cü aydır ki, əlilliyimi kəsiblər. Kəsiblər, komissiya vaxtım olub. 5 il tamam olub komissiyaya mən sənədlərini vurmuşam. Əlliyimi kəsiblər deyiblər ki, gedib əlavə müalicəyə ehtiyacı var. Əlavə müalicə də 4 aydır ki, mən heç bir xəstəxana məni götürmür. Hara müraciət eləyirəm, 4-5 dənə xəstəxanaya müraciət eləmişəm. Yatmağa yer yoxdur, deyirlər. Mən də heç ürə yata bilmirəm, sənədləri təzdən yükləyim ki, əlliyim bərpa olunsun. Mən dolana bilmirəm. Öz xəstəliyindən əlavə 10 cürə xəstəliyim var. Boynumda qırıca var, vabşi əllərim quruyub tərpənə bilmirəm. Evdə 14 yaşda uşaq xəstəmdir, yataq xəstəsidir. Təsəvvür edin ki, indi gör nə vəziyyətdə yaşayıram. Mən çox xahiş edirəm. Mənim səsimə səs verin, cənab prezident. Hörmətli Sahil Babayev. Mənim əlliyim qaytarmaq üçün daha xəstəxanalara, həkimlərə müraciət etmişəm. TSK-də də olmuşam bu əllər bərpa mərkəzin yanında. Orada da deyirlər, get xəstəxanada yat, təzədən forma həstə 8 yüklə. Heç cürə mümkündür. Dəfələrlə mən Lənkəran rayon xəstəxanasında göndəriş almışam. Topçubaşov xəstəxanasına, ruhu dispanser xəstəsinə, Respublikanski xəstəxanasına 2 dəfə getmişəm. Başqa-başqa xəstəliklərdən ötürü. Heç bir xəstəxana götürmür. Deyir ki, bizim yatmağa yerimiz yoxdur. Mən də qalmışam 4-cü aydır ki, mən pensiya almıram.